Teşekkürler, teşekkürler, teşekkürler. Hoş gelmişsiniz hamımız, daha doğrusu hamınız. Ve hoş gördük hürmetli tamaşaçılarımız. Bize uzaktan, yakından bizi izleyen, bizi gözleyen değerli tamaşaçılarımız. Her birinizi salamlayırıq. Ve artık tam samimi bugün canlı efirine, canlı musiqiçilerle, canlı ansamblla belə deyək də, qonaqdılar, bugün evimdədirlər. Eğer evime təşrif buyurublarsa, mən onların her birine teşekkür ederim. Bu arada tam səmimi proqramını izleyen tamaşaçılarımıza söylemek istedim ki, əziz tamaşaçılarımız, Xarı Bülbül, instrumental ansamblı. Belə deyim də, bu artık öz ansamblımdır. Öz ansamblımdır. Verişimizə canlı gelmek isteyenler, canlı ifalarla qonaq olmak isteyenler, buradan elə onlara səslənirəm. Xəbəriniz olsun ki, artıq mənim evimin ansamblı, bax bu ansambldır. Kim gəlmək istəyirsə, bu efir, bu da meydan. Gəlin özünüzü canlı-canlı ifalarla göstərin. Bizim Xarı Bülbül ansamblının bədii rəhbəri Firdovsi Məmmətli. Bugün Azərbaycanda barmaqla gitara ifaçıları var. Barmaq sayında gitara ifaçıları var ki, böyük danışmaq istəmirəm. Həqiqətən bu belədir. Xalq tərəfindən sevilən, seçilən, illərini bu sənətə xərcləyən bizim sənətkarlarımız var. Məsələn, gitar alətini bilirsiniz, Allah nəfələ rəhmət eləsin. Elə o zamanlardan, o dönəmlərdən sevirəm. Və Firdovsi qardaşımız, ansamblımızın bədii rəhbəridir bugün. Canlı-canlı ifalarla bu musiqiçilərimizdən qulluğunuzdadır. Getdik bu tərəfdən, mən onu Bala Firdovsi deyirəm. Süpan. Saz ifaçısı, bu cür kişinin de o cür oğlu olmalıdır. Süfan da Firdovsi'nin oğludur, saz ifaçısıdır ansamblımızda, saz. Tarda da, bu da Firdovsi'nin oğlu değil, bacı oğlusudur. Fəxri de çok istedadlı musiqiçimizdir, ben Fəxrini çok istedim. Çok istedadlı bir musiqiçidir, peşekar bir ifaçıdır, yani təlimli. Eğitimli bir musiqiçi dostumuzdur, instrumentalistdir. O da ansamblımızdadır, saz da ifa edir, tar da, bütün simli aletlerde. Yine bugün bu şəraitə göre demek olar ki, bütün aletler var. Bu tarafdan geldik, getdik. O saz o tarafı, sən Allah ilişib yıxılaram. Bu da Füzulili balası. Bunun yanına gelmesin, mən öldürər. Mənim elim, Füzulili balası Xəyyam. Bizim davulumuz zərb alətlərində Xəyyamdır, ifaçı. Elmin ansamblımızın ürəyi, gözü, ərköyünü. Həm də çox ərköyünü. Həm də çox ərköyünü, hamımızdan ərköyünü budur. Elmin, Marbi, elmini keşən çək görsünlər də, subay oğlandır. Onun bir yaxınlarda evləndirəcək inşallah. İnşallah evləndirəcəm onu. Deyirəm, subaylığın daşını at. Atmır ki, atmır. Bu cür yaraşıqlı oğlan qalıb evdə. Elmin bizim sintez ifaçımız. Elminlə inşallah bu yaxınlarda bayaq danışdıq. Bizim bir işimiz olacaq məhərrəmli ayında. İnşallah. Elmindən bir yaxşı işim olacaq Allahın kömək. Həmişə Aydın, ondan sonra Rubail Əzimov mənə bu məsələlərdə dəstəkdir. Bir işimizi qul qardaşımdan xatirə qalsın. Gəldik bura. Fuadı tanımayan elə şey olar. Nətən yəni, mən Fuadla hər gün toyda, düğündəyəm. Fuad Şərbətov, Şərbətlidir də, yəni bunun şirinliyi özündəndir. Fuad Şərbətov da bizim qarmon ifaçımızdır. Və ansamblımızın solisti, ansamblımızın vuran ürəyi. Bir zamanlar qardaş kanallarımızın birində bir musiqi yarışması var idi. Toylar kralı. Həmən o Toylar Kralı yarışmasından o belə deyək də çox səsküylü bir ifaçı, yaxşı mənada, səsi gözəl, ondan sonra belə qanaçaqlı, mərfətli, ifası çox gözəldir. Bunun avazı, çünki Laçınlı balasıdır. Laçınlıdırsa bu başqa cür oxuya bilməz. Onda oranın suyu var. O, yəni o səsdə o var. Racay Sərvəroğlu. Qonağımızı, Firdovsi Gəbra, uşaqlar hamınızı salamlarım, üstü bizə mikrofon yoxdur deyə danışmıram. Birazdan sonra
Firdevs'e git, eyle şurada. Kocasın yanıma da. Yanıma gelsin. Parkıra uzağa daha da iyi olur. Necesiz? Ne var? Ne yok? Ne halsiz? Raja biraz belgeyi yapıştın Firdevs'e. Necesin? Ne var? Ne yok? Bir tamaşaçılarımızı salamlayın görün. Sağ ol Samir. Biz de tamaşaçılarımızı salamlayırıq. Sen bizim değerli dostumuzsan. Allah seni var eləsin. Biz de değerli tamaşaçılarımızı salamlayırıq. İnşallah Allah'ın köməkliyindən bugün çox bir maraqlı veriliş olar. Tamaşaçılarımız baxar, zövq alar. Ve biz de elimizden gələni çalışacağız. İnci yaxşısını eləyək, onlar da zövq alsınlar. Ekran karşısında baxıb bizi bəyənsinlər. İnşallah. Allah sizleri var eləsin. İnşallah Firdevs'i buradadırsa demək olar ki, yaxşı olacaq. Firdevs, sen necəsən? İlk öncə sənə çox təşəkkür edirəm. Samir bəy, sən bizə həmişə dəstək olmuşsan. Elə əvvəl öz verilişimizdə də bunu unutmaq olmaz. Bu real faktdır. Hər də zaman arxamızda, yanımızda, qardaşımı bizə dəstək olmuşsan. Bugün də yenə dəstək oldun Raza ilə məni. Özüm bilirsən ki, biz illərin dostuyuq. Şükür Allaha. Raza ilə çoxdan biz dostuq. Biz neçə illər ki, biz dostuq edirik. Evində oluram, mənim evimdə olur. Çox yaxın münasibətimiz var. Çox səmimi qardaşım. Firdevs'i bizdə olmam, mən Firdevs'i gedirəm. İnşallah olarsan Allahın izniylə. Yine dəvət elədin. Salavat dəmləyəri orada, çalıb oxuyarıq özümüz üçün. İnşallah günləri yəqin ki, bir yaxşı veriliş alınar. Çünki bizi izləyənlər çoxdur. Dünəndən anonslarımız gedir, bilirlər ki, belə bir şeylər var. Hamısına əvvəlcədən yenə təşəkkür edirəm bizi izləyənlərə, baxanlara. Və bizim xüsusi bir dostumuz var. O, keçən dəfə siz də zəhmət çəkdiniz, gəldiniz. Bizim bu Qobustanın Təzə kəndində Azər qardaşım. Azər. Mən elə onun mahnısı ilə verilişə açdım. Akölümün həndəmi o istəmişdi. O istəmişdi. Bəli. Yenə sizlərə... Azər, nə məsələdir, qardaş? Könlündə kim var? Saxlamsan könlündə olur. Firdevs'i təqdim edəcək. İnşallah çox şad oldum. Mən düzümə bir balaca az iştirak edəyim. Hə, siz... Amma sağ olun ki, saydınız, gəldiniz. O tövdə də iştirak edəyim. Biz də salam veririk. Dəyəri qardaşımızdır. Firdevs'in qardaşı bizim də qardaşımızdır. Allah onu var eləsin. İnşallah belə veriş axıra kimi baxar bütün ifalarımızı bəyənir. Əzizəm, aşaqçılarımız, deyir, dostlarımı gördüm, təşəkkür eləməyim yadımdan çıxdı. Qeymimə görə təşəkkürüm olacaq Nizamiro Butik, Bakı şəhəri Atatürk prospektində yerləşirlər. Saçıma görə də trendə təşəkkür edirəm. Ustamız Anardır, əri dolu var olsun. Hal-hazırda bizim proqrama baxırsınız. Baş sponsorumuz Milan VIP Hospitalıdır. Bakıda Nərman Nərmanov rayonu Əhməd Rəcəbli 1-21-də yerləşirlər. Sponsorlarımız Patron günə baxan tumlarıdır ki, dadından, ləzzətindən doymaq olmur. Bütün supermarketlərdə var. Alın. Almamışsınızsa mütləq dadın. Və təbii ki, növbəti sponsorumuz Çin təbabəti klinikasıdır. Yəni, orada iğnələrlə müalicə edirlər. Dava dərmansız. Məsələn, kimin qolunda problem var, oynaqlarında problemlər var, bel ağrılarından əziyyət çəkir. Xüsusi iğnə terapiyalarla, onlar belə iğnə batırmalarla müalicə edirlər və 700-dən çox Çindən gətirilmiş bitkilər var ki, onlar ümumiyyətən Çindən başqa yerdə bitmir. Müalicəvi bitkilərdir. O bitkilərlə müalicə edirlər. Hal-hazırda Qurban Bayramı özəl onlarda indirimlər var. Həkimlərin qəbuluna da mütləq edin, yararlanın. Telefon nömrələrində görürsünüz. Və təşəkkürlərim olacaq Agromala, Özbəkistan malları Bakının bir neçə nöqtələrində və o cümlədən Sumqay şəhərində 41A deyilən ərazidə, Gəncədə Azərin Hədiyələr mağazası deyilən bir yerdə, Bakı şəhərində 3-cü mikrorayon dairəsində, ondan sonra Həzəslanov metrosunun yanında 16 mərtəbəli binanın altında, 8-ci kilometrdə bazarın düz bir yaxınlığında 5 mərtəbənin altında, Bakı Xanov qəsəbəsində qaz idarəsinin yanında, Bakının Binə kəndində Safoz Binə yolunun üstündə onların mağazaları var. Gedin oradan çəki ilə pal-paltarlar alın. Peşman olmayacaqsınız. Raza, neçə vaxt oxuyursan? Valla sanmıyor, həyatımızı bu sənətə qoymuşuq. Neçə yaşından başlamışsan? 9 yaşımdan. 9 yaşından? 9 yaşımdan başlamışıq. Düşünsən bu yola. Əlbəttə. Amma 9 yaşından oxuyursan, çıxdığın yol uğurlu yoldur. Raca, mən səndən tez-tez el şənliklərində, toylarda, düğünlərdə oluram və sənin potensialın çoxdur. Sənin bir nə var? Firdevs'i də məndən bəlkə də razılaşar. Raca'da biraz təmbəllik var. Efirlərə gəlmən bəyək söhbətində. Bax, məsələn, efir məsələlərin qoyub bir kənara. Düzdə, həmişə də toya arxa. Gərək efirdə görsənəsən ki, toyonsuz da həmişə var da. Yaxşı
məclislər olsun, yaxşı tədbirlər olsun, yaxşı işlər olsun. Niyə efirlərdən belə qaçaqsan ayrıca? O Firdovsi düz həmişə məni danlayır, yaxşı mənada danlayır. Düz deyə bilirsən, o bir müəyyən zamanda gəlib çatırsan, ondan sonra başın qarışır erkənliklərinə, toylara, ora-bura. Həm vaxt azlıq olur, həm də ki, düzdür, biraz tənbəllik olur, yorğunçuluq olur. Ancaq mən bir belə başa düşürəm ki, çünki öz aramızda etdiyimiz söhbətdən belə nəticə gəlmək olar ki, biz istəyirik də mütəmadi şəkildə bu işləri görək Allahın izniylə. Mütləq tamaşaçılarımız bizi tez-tez görəcəklər artıq. Çünki çox istəyirlər, hara gedirsə bizdən efir istəyirlər. Efir görməyəndə bilirsən, bu günləri şükür Allah'a meydan vermişəm bu cür efir əlimizdə. Təşəkkür edirik sənə. Gəlin, ayda bir dəfə, iki dəfə qonaq olur. Onu da mən izləyicilərimizə buradan səslənirəm və oxuyan müğənnilərə də demək istəyirəm ki, artıq bu ansambl, əziz tamaşaçılarımız, bizim verilişin ansamblıdır. Verilişimizə gəlmək istəyən müğənnilərimiz daha əziyyət çəkib özlərindən ansambl gətir, onu gətir, bunu gətir, lazım deyil. Ansamblımız buradadır. Firdovsi müəllimlə repertuarınızı təyinləşdirirsiniz, müəyyənləşdirirsiniz və bu ansamblla bilirsiniz, gəlin burada özünüzü görsədik. Nə istəyirsiniz, sizə nə lazım, hamısı maşallah. Bunların dilinə desəm, hamısı çox istedadlı musiqiçilərdir. Xəyam, sən üzün yaxşı görsən belə, sən biraz bu tərəfə dayan. Yox, Xəyam, bir damcı belə dayan ki, efirdə baxıram, bayaq da baxdım, üzün yaxşı gör. İndi yaxşıdır. Hə, yaxşıdır. Sənin bu cür sirin var, sifətin var. Sonra deyirlər, Xəyam, yerdirsə, o saat göstərir də, füzuru da gözümdən yağmır. Gözümdən yağmır. Firdovs, bəs bu ansamblar neçə vaxt ansambl yaratmışsan? Bu, əvvəldən bu ansambl? Əvvəl məndə axşama doğru ansambl idi, yəqin bilirdiniz, o verilişimizdə elə idi. Elə həmin ansambldır. Sadəcə, Süphan ora indi yeni gəlibdi. O vaxtlar hərərim ara-sıra çıxırdı. Bir də bizim ansamblda klarnet də var. Yəni, deyim ki, bilsinlər, bugün yoxdur. Yəni, gün işləm bağlı yoxdur. Ansamblımızda daim klarnet də var, yəni belə bir şey də var. Bir də müştəriyə bağlıdır da, yəni bizə görürsən, toy sahibi, nə bilim, təşkilatçı deyir ki, məsəl üçün, mənim, biz valla bir dəfə Şəmkirə toya gitmişdik, Tərana xanım, Qumral, Musa müsahibi, mən ev sahibi yığdı ki, mən orada istəyirəm, məsələn, bizdə ansamblda yox idi, kanon istəyirəm, dedik, baş üstə, ondan sonra skripkalar istəyirəm. Bəli, olur, olur. Məndə də var, skripka götürürəm, lazım olur. Skripka bir yana qalsın, kontrabas istəmişdilər. Olur elə şeylər. Yazıq Tərana, Qumral, bir gün kontrabas axtarıb, o da tapılmayan şeydir axı. Rəd çəxin tapılır. O bildin də, hansı baxan yekələrdir, daha neynirsən onu. Deyir, yox, mən istəyirəm, mənim ansamblımda bunlar olsun, nə bilim, bəxtəkallar olsun. İstəkdən asıldı, bizdə də yenə istəkdən asıldı. Hansı alət istəsələr, biz onu təşkil edə bilərik. Nə istəsələr? Məsələn, skripka da istəyə bilərlər, kanon da istəyə bilərlər, tar bizdə var, başqa ürəklərində ki, saksafon da istəsələr, o da, yəni, çünki klarnet salonumuzda var o da, saksafon da var, baraban da var. Hər bir şey, hər bir şey, o istəkdən asılıdır, əlbəttə. İndi burada verilişdə də o qədər geniş yer də yoxdur ki, məsələn, onu hamısını bizə lazım olan yerə də... Evimizə uyğunda ev şəraitidir burada, əziz tamaşaçılarımız ev şəraitidir, indi... Böyük studiya olsaydı, restoran olsaydı, hamını yığardım, oranda evdir, evim də budur. Mən Firdovsi ilə danışdım ki, bəs Firdovsi zəhmət olmasa 6 nəfərdə çox olmasın da, mən tamaşaçılardan içində gizliyən, saxlan bir işim yoxdur. Nə cür danışmışıq o cürdə. Dedim, 6 nəfər yaxşıdır ifrə. Firdovsi, məsuliyyətli işləyən ansambl bədi rəhbər olmaq? Çox məsuliyyətlidir, həm də ki, cavabdehlik böyükdür də. Bilirsən, belə bir şey var ki, adamın pizzamasını, lorinə də adın çıxınca canın da çıxır. Tutam ki, harca bir yerə gitsən, eşlənə ki, Firdovsi Məhmətli gəlir. Onun ansamblında hansısa bir əhsihliyi olanda heç kimə deyil, birbaşa mənim adıma gəlir. Hansısa bir məsulsinin ifası gözəl ifa edir, o da mənim adımadır. Və bu nöqtəyi nəzərdən çox əziyyət çəkirik. Yəni, səhv də olanda əgər olsa, İraq olsun, mənə gəlir, yaxşıdır olanda. O nöqtəyi nəzərdən məsuliyyətlidir və bunu ona gəlib girişəsə. Uşaqlar da çox Uşaqlar da çox məsuliyyət uşaqlar. Hamısı vaxtında, səliqə, səhman, məşqlərimiz vaxtında deyir. Mən onu da vurğulayım ki, o yorğunçuluq olur. İndi Firdovsi çox gözəl vurğulayır. Uşaqlar da bəzən qınamaq olmur. O qədər yorğun olurlar ki, toylarla bağlı. İnan ki, elə olur ki, biz həftələrlə yuxu yatmırıq. Firdovsi indi bunu siz də bilirsiniz. Sonra deyirlər ki, ayracaq, bu toy niyə o dərəcədə oxumursan? Fikirləşmirlər ki, bir həftədə bunlar yuxu yatmır, artıq ölürlər son nəfəslərlər. Belə də olur. Belələr də olur, inşallah. Və hürmətli tamaşaçılarımız bizə yazan bütün izləyicilərimizə buradan səslənirəm ki, əziz tamaşaçılarımız, tək ki, Allah birinci növbədə övladlarınızı xoşbəxt eləsin. Amin, inşallah.
övladlarınızın xeyrini görəsiz. Biz de bak gelirik meclislere, tedbirlere. Burada her cür insanlarla rastlaşırıq. Yani yaxşı mənada. Şükürler olsun ki hələ bugünə qədər belə deyək də qan qaraldıcı, sonra könül bulandırıcı insanlar mən məsəl üçün görməmişəm. Nadir hallarda ola bilər ki hansısa məclisdə bir də görürsən ki belə deyək də adam bir narahat olar. Amma hər şey ki bizə həval eləyəndə Firdovsi müəllimə həval eləyəndə çalışırıq ki o işin öhdəsindən yaxşı gələk. Səmir müəllim bir də elə qısa bir söz deyim, sözünü kəsdim. Biz bizim ansamda belə deyək, yəni Raza müəllimə məsləhət eləmişik. Şəhid evladlarının toyunu biz elə belə təmənnasız eləyirik. Şəhər, əgər evladın toyu varsa, ansambl mənə yığa bilərlər, yəqin ki, orada nömrəm gələ bilər. Bu yox, bu nömrə bizim nömrədir, amma sənin nömrəvidir, mən lazım olur. Yəni, şəhər evladısa, onun pulunu ataları ödəyib, yəni onun üçün heç bir ödəniş edəmək lazım. Bəli, bəli, təmənnasız və elə olur ki, Samir, indi onun simasında mən bir söz də deyim, bunu öz adıma deyirəm. Bəzi elə imkansız bir ailələr var ki, düzdür, bizi yığırlar, Firdovsi bilir, mən bunu dəfələrlə eləmişəm. Yığır imkanı yoxdur, amma bizi çox sevir, indi ifamızı bəyənir. Valla o sevgi o puldan da, hər şeydən qiymətlidir. Biz çalışıb, təmənnasız mən onları yola vermişəm. İndi buradan da bizi baxıb, izləyirlər. Bildər ki, mən olan şeyləri deyirəm. Elə insanlar da var, düzdür. İndi çoxu indi verilişdən sonra yığacaqdır ki, elə hamı bundan istifadə eləməsin. Çünki biz onu araşdırırıq. Firdovsi və bu ansamblı əziz tamaşaçılarımız şəhid ailələrinə, Demək olar ki, şəhid ailələrinə ümumiyyətcən pulsuzdur. Bəli, bəli. Sadəcə olaraq öncədən zəng vurub, məsləhətləş, bir də görürsən ki, məsələn, bugün toy var, o toy necə? Məsələn, təxirə salsın, gəlsin, məsələn, o toya. Öncədən günümüzü, toyumuzun gününü təyin eləyəndə, qabaqçadan zəng vurun, məsələn, deyək, Firdovsi müəllim, hansı gün boşdunuz, söhbət şəhid ailələrindən gedir. Biz böyük məmnuniyyətlə. Sonra Qarabağ qazilərinə demək olar ki, elə indirimli. Dəfələrlə eləmişik, Allah haqqı. Çox indirimli, nəyə gücü çatır, nə inir. Bax, buna görə mən sizə çox təşəkkür edirəm. Bax, elə Firdovsin bu arada, bilirəm ki, izləyicilərimiz soruşacaq ki, Samir bəy, necə əlaqə saxlayaq Firdovsi ilə? 070-503-35-68 yazın. Hörmətli şəhid ailələri, nömrəni yazın, deməli 070-503, hə, bir dosya? 503-35-68. 35-68. Racay, istəyirəm ki, səndən bir ifa təqdim edək. İnşallah. Sənin bir ifan gəlsin. Reşul edəyərsin. Və ondan sonra, belə deyək də, davam edək. Racay. Sərvər oğlu, Laçınlı balası, Xar Bülbül ansamblı ilə əziz tamaşaçılarımız bugün efirimizdə qonaqdılar. Buyurun. Məhəbbətim kədən oldu Məhəbbətim kədən oldu Gözlərimdə yaşa daldı Mən ağlayım yalvardıqsan Mən ağlayım yalvardıqsan Onun qəlbi daşa döndü Hayır istəmdi bu qədər şeir yazırsan Rüstemli bu kadar şehir yazırsan Gözellerime Yaya hüsnüne terif yazırsan Bir can
sen vefasız gözelden beza bilmedim vefasız gözelden beza bilmedim ne kızıldan dahdim ola ne kızıldan dahdim ola ne kızıldan dahdim ola ne kızıldan dahdim ola şaşardan çıkmadım ola şaşardan çıkmadım ola ölen bunun ölen bunun ölen bunun derdinden ölen bunun ölen bunun ölen bunun derdinden Tamaşaçılarımız efirimizdə reklamlardır. Reklamlardan sonra davam eləyəcək. Bizlə qalın Xarbülbül ansamblı və Racay Sərvəroğlu, Firdovsi Məmmətli ansamblımızın bədii rəhbəri davam eləyəcəklər. Siz sadəcə qəşəng pürrəngi bir çay sizin qoyun qarşınıza. Bizi izləyin və bu arada bunu da xatırladım ki, ölkəmizin bütün regionlarından, Qazaxdan, Gəncədən, Qusardan, Şəmkirdən, Tovuzdan,
O kadar zenkler var stüdyomuza, indi əməkdaşlarımız mənə söylüyorlar ve bütün bölgelerimizden bizi izleyen izleyicilerimizin her birine teşekkür ederiz. Çok var olun, çok sağ olun. SMS'ler yazın, gönderin bize. Biz reklamlara ayrılıq. Davam edirik, əziz tamaşaçılarımız. Reklamlarımız bitti. Xatırlatmaq istəyirəm ki, Milana VIP Hospitalın baş sponsorluğu Patron Günəbaxan Tumlarının, Agromalın, Çin Təbabəti Klinikasının sponsorluqları ilə hal-hazırda bizi izləyirsiniz, bizə baxırsınız. Və qonaqlarımız Xarı Bülbül, instrumental ansamblıdır, Bədi Rəhbər Firdovsi Məmmətli və solist Racay Sərvəroğlu. Racay, bu toy xana müğənniləri, belə deyək də, kimi öz vərəqib görürsən? Yəni, var toy xanada gəlirlər, istəyirlər, özlərin sənin yanında görsətsinlər, sən səsini çıxardan kimi mikrofonu yerə qoyurlar. Var belə ifaçılar? Valla rəqib deməzdim, bəli, amma bu, hər bir işdə bir rəqabət var. Bizdə də rəqabət var, əlbəttə. Toy bazarında olduğunuza görə də bu rəqabət. Amma mən belə deyərdim də, bir çoxları var ki, məsələn, toyxananı o qədər kisirdirlər ki, elə bil ki, toydur da, bu toydur. Belə deyil, amma gəlirlər, otururlar, Firdovsi ilə biz hər gün bunun işlərlə qarşılaşırıq. Elə otururlar ki, oturanda oturmaqlarına söz yoxdur, rahat otururlar, qəşəng otururlar. Amma iki mahnı yerdən durub gəlib istəyəndə oxuya bilmirlər. Ondan sonra ücə o oturmalarında da bir yığışılm olur da, gözlərini yığışdırırlar ki, hə, biz buyuq. Toy bazarını bu qədər kiçirtmək olmaz. Düzdür, mən efirlərdə də bəzən bunu görürəm ki, toy o qədər belə kiçirdilər. Toy böyük bir məktəbdir. Çünki bir mahnını, belə deyim, məşq edib efirdə oxumaq bunu mənim fikrimcə sıravi bir adam da eləyə bilər. Amma toyda sən oturursan və səndən nələrsə istəyirlər və bu özü bir, belə deyim də, məktəbdir, sən ona hazır olmalısın. Var belə sənin işin mani olan? Həmkarlarından, oxuyanlardan. Bir də ki, Firdovsi bilir, mən heç vaxtı, belə deyim də, ay filan kəs toy edir, məni, belə deyim də, sifariş göndərim ki, məni ora çağırsınlar. Belə müğənnilərimiz çoxdur, sifarişlə toya o qədər gedirlər ki. Öyle üstümüzə gəliblər, elə adamlar gəlib, Allah haqqı, deyirsən ki, amma ki, Racay oxuyandan sonra, hansı ki, onu gətən adam da Racaya qularsın. Hə, Allahın olsun, bu dəfələr də. Çünki məclisə aparmaq, məclisi görmək özü bir məktəbdir. Ləb, sən konservatorda məllim işlə. Dəxli, mən özüm də məllim işlə. Ancaq ki, onun toyxanaya dəxli yoxdur. O məllim deyin, sənin o sinifdə qalır. Pedagoğunun oradadır. Toyxana bir başqa məktəbdir, orada başqa bir insan olursan. Çox adam qarışdırır. Çox adam deyir ki, aya, bu incəsənətdə, məsəl üçün, bu filan məktəbdən məllimdir. Dəxli yoxdur onun. Toyxana başqa şey istəyir. Məllim başqa, məktəb başqadır. Orada başqa şey istəyir. Çünki 500 min nəfərin qarşısında olursan. Bəli, onun özü təlaqatlarını yerləyir. Mən onu deyirəm ki, yəni toyxananı bu qədər ki, bəli, mən toy oxuyanıyam, bunu mən hər yerdə deyirəm. Amma kiçiltmək də lazım deyil də, məsələn, filan kəs bir layihəyə qoşulur. Mən mənəm. Qardaş, sən deyirsən, sən özünü səhnədə sübut eləməlisən, toyxanada sübut eləməlisən, belə deyim, kökə düz oturmalısan, gəlirsən mən filan müsabiqənin qalibiyyəm, otursan səsi də kökə oturmur. Bilirsiniz, onu indi toyxanada çoxu bilmir, indi bilənlər də var əslində, Firdovsi bəlkə də vurğulayar, çoxu bilir, vallahi, billahi bilirlər ki, yəni bu düz oxumur. Onun özü də bir... Ağzına gələn oxuyur, kökə düşə bilmir, amma o qədər belə deyim də rahat, belə... Fəx, onda neynirsən sən? Fəxdə mikrofon yoxdur üstündə. Neynirsən, bax, elə ağzına gələn oxuyanda. Yəq, mənim mikrofondan səs düşür də ona. Neynirsən onda? Sinizatora deyirəm, orada şey deyib, zəmbir onun köküdə. Biz məzbur qansam onun köküdə sana. Sinizatora ona uyğun dəmirsin. Hamı bir-birinizdə var, bu nə oxuyur belə? Bu nə tər oxumaqdır, bu nə tər? Elə məktəbdən söz düşmüşdən, mən də buradan öz müəllim kollektivlərimi sağlamaq istəyirəm. Müəllim çalışırsan, hə? Mən 35 nömrəli Georgi Şarayev adına məktəbdə müəllim işləyirəm. Mən Firdovsinin sözünü sağlayıram. Kim adına? Georgi Şarayev adına. Bax, Firdovsi... Georgi Şarayev adına. Samir, Firdovsi də, bax, müəllimdir da, çox savadlı müəllimdir. Amma Firdovsinin toyxanasından da yoxdur da, belə olmaqdır. Çünki bu insan mükəmməldir. Musiqiçilərə qarşı necə əl açıqsan, Firdovsi? Onu özlərindən soruşsan daha yaxşı olar. Əlləri belədir. Onu ansambul bilər, onu özlərindən soruşsan. Bax, hamısı neçə ildir məndən işləyir, elə belə bir soruşur, nə deyirlər? Nətərdir vəziyyət, yaxşıdır. Hər şey dədə malı kimidir, hə?
da başka cür olabilir. Ben salamı göndermedim. Sömüz geldi. Salam göndermezsen kime? Ben mektebim kollektivine başta Defa Hanım olmakla bütün kollektivimize salam gönderirim. Şarayev adına mektebin müəllimlerine. Allah onlardan da razı olsun. Ben biz de salam veririm. Kollektivde çalışıram. Ve bir de inşallah 21'i Tertep'de toydayıq. Niyamettin kardeşimizin balasının xeyir işində. Onu da Allah balasının toyunu xoşbəxt eləsin. Yəqin ki bir yerdə elə sənlə, Razayla bu ansambl gedəcək. Çaylarımız da gəldi. İnşallah yüksək səviyyədə də o məclisimizi apararaq. Bu qazığı yaşlı. Samir, mən bir dənə də salamlarımı göndərim. Elə Firdovsin Məmmətli ilə dəyəri dostumla o toyda ifa eləmişik. Beyləqanın Evazallar kəndindən Hacı qardaşımız var. Çox dəyərli bir qardaşım. Hacı, Hacıdır adı. Adı Hacıdır. Mən balaca qardaşım deyirəm ona. Çünki o nə isə paylaşıram, inanın ki, Samir, birinci yorum yazan o insan olur. Allah onu var eləsin, birdən öpürəm, bağırıma basıram. Mən də sənin yezən Amir qardaşımı salamlayıram. Bizim əziz dostumuzdur. Bu da Ağcabədən indi bizə baxır. İzləyirlər. Ağcabədiyə Afşara salam deyirəm. Bir nömrəli bunun fanatı. Bölgelerimizden, Azerbaycanımızın güzel bölgelerinden izleyen bütün tamaşaçıları, izleyicilerimizi salamlıyoruz. Allah canımız sağ olsun. Bakın bugün canlıdır. Canlıdır musiqilerin hamısı. Heç bir fonogramadan istifadə eləmirik. Çayımızı boğazıva yaşlanırsınız. Çay, çay. Çay, çay. Bir de Samir, mən fürsətdən istifadə edeyim. Bir salamımı da çatdırım. Mənim oğlu Dünyamin var. Təzəcə rütbəsi qalxıb leytinant olub, onu ürəkdən təbrik edirəm. İnşallah uğurların davamı gəlsin və əmim uşaqların hamısı hərbidə istəyir. Buradan hərbiçilərimizi salamlayırıq. Bütün hərbiçilərimizi. Bütün hərbiçilərimiz var olsun. Xaləddin qardaşımı, Ələddin qardaşımı, Fədai qardaşımı öpürəm, bağırıma basıram. Və mənə böyük dəstək olan bir əmim də var, müxtər əmim. Allah onu var eləsin. Mən də salam deyirəm. Evimdə çox olmuşam. Və Samir, mən... Ağcabədə yaşayır. Hə, Ağcabədə yaşayır. Mən Ağcabədə kəndində. Fürsətdən istifadə edib mənim bu yerə gəlib çatmağımda əmək olan insanlar var. Onları salamlayıram. Ramin qardaşımı, siz də tanıyırsınız yəqin Ramini. Bizim dostumuzdur. Primorskidir Ramin. Sahir qəsəbəsində. Hə, tanıyırım. Öpürəm onu, bağırıma basıram. Bu arada bizim Kəmranımız, Kəmran izləyir bizi. Kəmran da salamlayır. Kəmran, Sahil Şadlıq Sarayının. Biz ansambl ilə beləcə sahil şadlıq evində işləyirik. Yəni bu kollektiv bu formada iki sahil var Bakıda, ikisində də biz işləyirik. Primorskidə, yəni sahil qəsəbəsində, bir də Xocəsəndə. Və Hacı Səhəbət müəllimi də buradan salamlayırıq. Hacı Səhəbət müəllim Allah var eləsin. Gözəl ağsaqqal. İnandırım ki, mən Samir sizi çox bir şeylərdə. Cəlləbaxtda olanda Primorskidə Hacı Səxavət. Deməli Qaradağ rayonunda mən keçən dəfə görüşdüm ondan. Elə bir çay içdik. Oradan buradan xəbər aldım. Bildim ki, Cəlləbat rayonundan da əslən bir iş adamıdır. O qədər mədəni, o qədər belə, nə bilim, çox gözəl bir xarakterli insandır. Gözəl. Sadə, baxmayaraq ki, böyük işlər görür, amma çox sadədir. Çox salamlayırıq. Örnək götürürük, bəli, onun o, Hacı Səxavət müəllimi mən bir müdür kimi görürəm. Səxavət müəllim, Primorskiyə buradan çoxlu-çoxlu salamlar. Doğrudan bir axsaqqal kimi onu görürəm, çox şeyləri örnək götürmüşəm, Allah onu var eləsin, Allah onu can sağlığı versin. Gəl, belirliyə elə. Nəvəsi də olub, buradan onu da təbrik edirəm. Nəvəsi olur? Bəli, bəli. Adın adın bilmirsən? Adın dəqiq bilmirəm, amma öpürəm, bağıma basıram. Allah onu saxlasın. Durun, gəlin birini oxuyun. Çayınız da soysun ona qədər. Deməli, siz gedin yerinizi alın, hörmətli tamaşaçılarımız. Bu arada xatırlatmaq istəyirəm ki, Milano Hospital bizim baş sponsorumuzdur. Agramo, Agramal, Patron Günəbaxan tumları, Çin Təbabəti Klinikası və bunların hamısı bizimlə əməkdaşlıq edir. İstədiyiniz, yəni sponsorlarımızdan əlaqə saxlaya bilərsiniz. Əgər alış-veriş etmək istəyirsinizsə, çəki ilə pal-paltar almaq istəyirsinizsə, 1 kilosu 10 manata mütləq Agramolla əlaqə saxlayın. Yox, oynaq, bel, ayaq, baş ağrılar varsa iynələrlə müalicə ancaq və ancaq Çin Təbabəti Klinikasındadır. Milano Hospitalda da ki, bilirsiniz ki, Milan VIP Hospitalda hal-hazırda həkimlərin qəbulu tamam pulsuzdur. Və digər aparatlarla müalicə götürmək istəyənlərə isə 40% endirim var və suğurta şöbəmizdə fəaliyyət göstərir. Qurban Aramsıram nömrələrini təqdim edir. Racay, buyur.
yüreği odur daim yana. Yüreği odur daim yana. On kofar balamlana. Bacarmırsa aysa bir kardeşim vay dayana. Demek o hes yüreği değil. O hes bize gereği değil. O hes bize gereği değil. Ağlamayır ne de gülmür. Ağlamayır ne de gülmür. Çırpıntısı yeşdilmir. Dayıntısın hiç kim bilmir. Demek o hes yüreği değil. O hes bize gereği değil. O hes bize gereği değil.
gəlin əyləşin. Nə qədər qalıb reklamlarımızın vaxtına? Çayınız soymasın. Nə qədər qalıb Mahir? Firdovsiyə. Nə yaxşı razı oldun. Oğlun da sənin sənətini davam elətirsən. 2 dəqiqə, 2-3 dəqiqə var reklamların vaxtına. Nə yaxşı razı oldun? Öz istədi yoxsa? Əslində heç o bu səhifin necə gəldi mən bilmədim. Elə o qədər ki bağlı oldu. Bir baxıram ki yəni evdə gitara vardı, tar vardı. O qədər həvəsli idi ki yəni ona mən məcbur eləməmişəm, heç nə deməmişəm. Bu sahən daxilən gəldi. İndi də şükür Allaha, incə sənətə hazırlaşırıq. Gələn il Allahın izniyle hazır o işlər gedir. Gözəl müəllimi də var. Orta məktəbdə neçənci sinifdə oxuyor? Uşaqlar onu söndürün də zəhmət olmasa. Aparat söndür. Deməli, Firdovsinin oğlu neçədə oxuyur? Ona keçir. 10-cu sinifə keçir bu illəri. Bir də baxacaq ki, artıq 11-dən sonra incə sənətə Allahın izniylə yaxşı əsərlər də hazırdır. Xarici əsərlər, bəstəkarlar da əsərləri bizim maşallah. Gözəl konsert üçün hazır. Hacı Xan Məmmədov konsertin ikinci hissəsini çalır. Müəllimin də bu arada salamlayıram. Qüdrət müəllimə təşəkkür edirəm. Öz sinifimə götürmədim ki, ata-bala o dərsi keçmək olmur da evladına. Qəlbinə dəyə bilmir də. Çal məndə deyəcəm ki, hə də yaxşıdır. Amma ki öz müəllimi çox tələbkardır, sağ olsun. Gözəl də əziyyət çəkib, zəhmət çəkib. Oğlundan çox fəxri sən oxşuyur, bacın oğlu. Valla. O birisi bacın oğlu. Orxan da o da? Fərid, Fərid. Fəxrinin qardaşı. Onları görəndə bilsən Firdovsidir. Bunlar hamısı əvvəl mən oxşur, sonradan dəyişirlər. Sonradan dəyişirlər. Bu heç oxşamır amma, bu bir başqadır. Oğul da yoxşuyur, bunlar mənə oxşuyur. Yəqin onu çəkib öz dayısını. Hə, bu arada əziz tamaşaçılarımız, biz avqust ayında deməli, dünən sırar gündə efirdə səsləndirdim. Biz bir məktub şeirimiz var ki, onu lentə aldırmışıq bu yaxınlarda. Orada bütün elmin, ondan sonra Firdovsi səs yazma studiyasında Sənan bəy, SH Production, onların hamısına təşəkkür edirəm. İnşallah avqust ayında, mən əslində efirdə nə vaxt onu demirdim, o günləri birdən dedim, qoy deyim efirdə, saxlayırdım ki, klip olsun sonra. İnşallah orada Süphan da oynayacaq o klipdə, Firdovsi də, mən də tər-tərdə çəkəcəyik. İnşallah Allah görsək bir hissəsini yaxın günlərdə yol alacaq, yəni ayın axırında. Tərtərdə o işlərimi eləyəcəm, Allah qoysa. Reklamlar defilimizdə izləyək. Demək, Racay, səni Seymur adlı bir izləyicimiz Novxanadan salamlayır səni və musiqiçilərimizi. Sonra nağara ifadçısı Mansur. Dostumuz, salamlayırıq, biz də Mansuru salamlayırıq. O da hal-hazırda bizi izləyir, bizə baxır. Mansur bəyi salamlayıram buradan. Çox istedadlı bir musiqiçidir. Tərtərdən günlər yazır, göndərir Səlimova. Firdovsini çox sevirəm. Hər zaman ürəyimizdədir. Qəhrəmanlar diyarı Tərtərdən yazır, günlər Səlimova. Salamlayırıq, biz də Tərtəri salamlayırıq. Sədaqət Siyəzəndən yazır Aracay bəyə. Firdovsi bəyə salamlar, musiqiçi dostlara. 0250 yazır Samir qardaşım, necəsiniz? Qonaqlarınızı salamlayıram. Çox gözəl oxudu qardaşımız, Allah qorusun. Ucardan, Qəziyan kəndindən. Sonra bir izləyicimiz yazır, mən Ağcabədidən İlqar. Müğənniyəm, Racay mənim sinif yoldaşım olub. Hə, düz deyir, mən də salamlayıram İlqar qardaşımız. Həm də oxuyandır, o da bir müğənnidir. Öpürük, bağrımıza basırıq, var olsun. Sinifimizin hamısı oxuyanıymış ki? Yox, musiqi məktəbində sinif yoldaşım olur. Hə, musiqi məktəbində. 71-18 yazır, salam Samir müəllim, verilişinizi izləyirik, qonaqlarınıza salamlar. Laçından, Laçınlılar Racayın səsinin vurğunudur. Alxaslıdan Tofiq. Tofiq, əmi oğlu, bəm də qohumdur. Buradan onu da öpürəm, salamlayıram, var olsun. Diqqət üçün. Sizi, qonaqları salamlayıram, Racay qardaşımızdan. Bir muğam parçası istəyirəm. Sabirabaddan Zülfi yazır. Sağ olsun. İnşallah onlar o da olar. Sonra Məhərrəm Astaralının dayısı oğlu yazır. Ərçivandan, Astaradan Xəyal. Bizim bəstəkar aranjmançı Məhərrəm Astaralı. Belə, əziz tamaşaçılarımız, istəyirəm ki fəxri bir mahnı lenti aldırıbdı. Ansamblumuzun
Deyirdi bizim musiqiçilərimizin məharətin indi görəcəksiniz nələr bacarırlar. Bunların bacarmadığı iş yoxdur. Fəxri sözü verək sənə. Buyur, dinləyək. Təşəkkürlər ay Fəxri. Firdovsi gəl görüm bura. Rocay izləyicilərimiz məndən soruşurlar ki, Samir bəy Rocay bəylə necə əlaqə saxlaya bilərik? Bu bircə saniyə. Rocay bəylə yəqin ki Rocay ilə toylar, düğünlər üçün axtarırsınız Rocayı. Əlaqə telefonu belədir. Rocay bəylə ailə qurmaq belədir. Belə də ki subaydır. 055 388 78 79'dur bu kişinin nömrəsi. 055 ilə 388 388 78 79. Roca, durdun, niyə evlənmirsən? Neçə yaşın var artıq? Artıq 30 var. Sən sanır, bu sənət elə bir sənətdir ki, o istədiyin bir yerə hər zaman fikirdəksən ki, gedib çatarsan, Firdovsi qardaşım yəqin bilir. Çünki biz də ömrümüzün, belə deyim də, mən doğrudan bu sənət üçün çox şey vermişəm. Yəni, uşaqlıq görməmişəm. Uşaqlıq görməmişəm, əziyyətli bir yol olub. Nədən uşaqlıq görməmişsən? Yəni, o ailə qayğısı görməmişəm. Çünki mən evimizdən çıxanda mənim 9 yaşım olub. Bu latından
Hə, köçkünçülükdə, yəni. Yox, ondan da sonra yəni bir gəlib təhsil almışam. Ona görə o ailə istəyi, ailə sevgisindən uzaq qalmışıq, əziyyət çəkmişik. Və bir də ki, bu sənət, siz də bilirsiniz ki, doğrudan çox çətin bir sənətdir. Ya kiminsə olmalıdır, ya da özün çox çalışmalısan. Siz bayaq deyirsiniz ki, tənbəldir. Mən tənbəl deməzdim, çünki... Dəstəyin olmayıb. Dəstək əlbəttə, mən özüm eləmişəm. Nə eləmişəm, Firdovsi bunu daha bilir də, bizim illərin dostudur. Hə, bunlar... Damla-damla onun hər birini özüm eləmişəm. İşləndirmək nala deyirləri çarpışan. Bəs yaxşı, Racay. Hə, ona görə neçə yaşın var artıq? Artıq 30 var inşallah. Ama, 30? Hə, inşallah artıq... Ansamblımızda hamı subaydı. Ama yaxınlarda Allah'ın izniyle bir şad xəbər olmalıdır. İnşallah subaylar. Səfil deyib bizim tarifatımız. Böyle deyilir, tarifatımız. Onların hamısını subay yığmışam ki, təsəllü alıram da, salmır. Fəxri, sən niyə evlənmirsən? Geçen defa soruşuram, niyə evlənmirsən? Deyir ki, hələ qız axtarım, tapa bilmirəm. Hələ, axtarışdadırlar. Axtarışdadırlar hamı. Qabı, indi də ailə qurmaq çox çətindir. Görə, yaman gülürsən, sənin hələ vaxtı var. Sənin hələ vaxtı var. Ona gedə gülürsən, sağ ol, zarfa deyirəm. Hələ bunun vaxtına bir, nə qədər var? Bir 10 il var, hə? Hələ var da, hə, çox. Dövün nədir? Təhsilin həyata keçirəcək, inşallah. Hərbi xidməti var, universiteti var. Ondan sonra o məsələyə baxacaq. Özü də inşallah o niyyətdədir ki, bütün işləri həyata keçirsin. Hə, hə. Amma baba yetişib. Onun qarşısında bir qardaşı vardır, tanırsın, Fərid. Yetişmiş meyvə olur, tökülür, dayanmır ağaçda. Daha bu yetişib buraya qədər düşəcək. İnşallah, Fəxri, bu il toy var, yoxsa yoxdur? Hə, var qardaşın toyu. Qardaşın toyu? Səndən, bu böyük olsaydı çoxdan evlənmişdir, Fəridi gözləyir. Qardaş da çox gözəl saç ustasıdır. Gözəl sənkərdir. Çox, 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 çox istedadlı saç ustası Fərid. Arada gedirəm onun yanına, saçımızı bir gün gedib oradan çəkiliş edəcəm. Subayın da biri budur, hə? Elmin də subaydı. Elmin də subaydı. Bunları niyə evləndirmişsən, ay Firdovsi? Bizim dəstə, ancaq başı qarışıb, hamını evləndirər, özləri qalırlar belə. Elmin də oradan subaydı. Bir subay burada, bir subay oturub orada. Bir, bu, dul, dul, yox, subay, ailəri deyə, maşallah, iki, qəşəng balaları var. Üç evladı var. Üç evladı var, xəyəm. Öz biliyi ilə medresusda girib də. 700 neçə bal yığıb. Sən uşağı, ay maşallah. Maşallah olsun. Allah sağlasın, Allah sağlasın. Öz savadı ilə. Öz savadı ilə. Ay maşallah, xəyyə. Gözəl, Allah razı. Tibb Universitetinə daxil olub. Buradan salam verək, uğurlar arzuya girik. Baba da bu qalıb, bu da yetişib qalıb. Bunu evləndirəcəyik bu illəri. Bu il evləndirməliyik. Yetişib bunu ya, ha? Bu il evləndirməliyik. Bu il bax, toyun eləyirik Elminin, sonra Fəxrinin. Razaya qabağa salaq, Razaya qabağa salaq, Razaya. Bunu yaxşı bir keçməsin. Bunların toyun ilə Firdovsi, musiqiçilər burada, aparıcı burada. Xeyrəqiş var, özü də, dəstəndə xeyrəqiş var ilə. Xeyrəqiş var, valla. Sonra Razaya biləm ki, Ağcabərdə firmasızadı var. Şükür. Yox, o qədər də eləməyəm, tamaşaslar bizi izləyir. Firma deyil. Və mən Samir qardaşım burdan... Nə tərs sözü fırladır. Bir salamımı çatdırım, mənim qardaşım oğlu var. Valla yeməmişəm, mən istəməsə olsun. Hələm onun firmasının qusunun kebabını yeməmişəm. İnşallah yərsiniz, inşallah. Yərik. İnşallah. Mən Salman balamızı burdan salamlayıram. Mənim bir qardaşım oğlu var. Bilirsən, o da elə kişi gilə vermişik də, atam gilə vermişik. Allah onu var eləsin. Demin gət çevirdədi, dünəndən zəyə vurur darıq. Qardaşım balasıdır. Bəli. Buradan öpürəm, bağrıma basıram, Allah onu saxlasın. O olmasa biz doğrudan çox çətin olar bizim üçün. Kişi, anam başın qatırlar, Allah onu var eləsin. Racay, sən Laçının Alxəsli kəndindən sən də, hə? Bəli. Laçının Alxəsli kəndi. Ay, maşallah. Salam, Laçından Şahəddindir. Mən də Racayı, Firdovsini, musiqiçiləri salamlayıram. Allah ikisini qorusun. Çox sağ olsun. Çox sağ olun. Biz onu salamlayıram. Kamran deyir, mənim salamımı çatdırmamışsın. Kamran, bugün 100 dəfə sənə salam göndərmişəm efirdə. Bu da 101-ci dəfə. Kamranı biz də öpürük, dəyərli qardaşımızda. Doğrudan çox dəyərli oğlandı. Öpürəm, bağırma basıram. Sahil Şadlıq Sarayının bütün komandası. Başda Cavanşir müəllim olmalı. Olmanın Cavanşir müəllimə buradan salam deyirik. Olacaqlar, artıq reklamlarını çəkmişəm.
salamlayıram Kamran dostumuzu, çox zəhmətli. Həm də Kamran Kürdəmirdəndir. Kürdəmirdə elə Kamranın bağlısı. Simasında bütün Kürdəmir əhlini salamlayırıq, Allah onlar var eləsin. Bizim demək olar ki, Kamran dostumuzdur, özü Kürdəmirli balasıdır. Kürdəmir rayonunun Daykazimi kəndindən, Daykazımlı kəndindən, Daykazımlı. Nə gözəl kəndlər, adlar var. Sonra Ucardan yazırlar, çox gözəldir, Racay bəydən. Uca dağlar, qoca dağlar. Danışara vaxt gedir, sonra mahnəyə vaxt çatmaz. 50-47 yazır, göndərir. Çox sağ olun. Salamlar çatdırırıq bu gözəl insanlara. Ondan sonra bir xanım yazır bizə. Salam, qəsəbədən sizləri salamlayırıq. Aracaya, Firdovsiya, musiqiçilərə salamlar. Əleyk, salam. Salamlar. Firdovsiya, gəl səndən bir ifa verək. Olar. Yaxşı, olar. Səndən bir ifa təqdim edək. Daha sonra davam edəyərik. Əsəlmə. Firdovsinin, deməli, Racayın yeznəsiyəm. Amil yazır. Hə, öpürəm, bağrıma basıram, sağ olsun. Görsən? Amil, hə? Amil mənə yazıb ki, narahat olma, sənin bir dənə quzu mən göndərəcəm. Racaya fikir vermə, deyir. Yaxşı, Amil, gözləyirəm. Mələməmiş quzu. Firdovsi Məmmətli, bizim çox dəyərli sənətkarımız gitarada bir ifa təqdim edir sizə, əziz tamaşaçılarımız. İzləyək.
Davam edirik əziz tamaşaçılarımız. Canlı ansamblımız Xarı Bülbül ansamblı buradadır. Bədii rəhbərimiz Firdovsidir. Maşallah hamısı musiqiçilər deyir, əjdahalar. Doğrudan əjdaha musiqiçilərdirlər, sağ olsunlar. Racay da Toylar Kralının o səsli küylü ifaçılarından biridir. Reklama nə qədər vaxtım? Bugün istəyirəm daha çox oxusunlar ifaçılarımız. 4 dəqiqə qalıbdı. Edə bilərik. Tamam, 4 dəqiqə bir ifa oxuya bilərsən. Racay, sonra birbaşa reklamlar. Elə 4 dəqiqəni keçmə, çünki reklamların vaxtına girmə. Nə oxuyursan, ay Racay? Gəlsin, gözə şəm mahnılarımız gəlsin. Şəm mahnılar 4 dəqiqə sığışdı. Buyurun. Yad Allah. Oyna bana bir şene kızılcım, senin etrini vermedi. Senden sonra uçu kuşlar bizim eyvana gelmedi. Ne bana bir şene kızılcım, senin etrini vermedi. Senden sonra uçu kuşlar bizim eyvana gelmedi. Yaşımdan ama yazdım, benim halımı bilmedin. Demiştin bir ay acelen, bir yıl oldu sen gelmedin. Göz yaşımdan ama yazdım, benim halımı bilmedin. Ne benim şene kızılcım, senin etrini vermedin. Senden sonra uçu kuşlar bizim eyvana gelmedi. Tamaşaçılarımız, bu yaxınlarda o məktub şeiri deyirdim. Qurban deyirəm ki, axırda bütün
düşmən tapdağından azad olunmuş ərazilərimizin sakinlərinə Qarabağ Azərbaycandır və Azərbaycanımız üçün bir Laçınım gələcək. Sonda olacaq Racayın ifasında, amma bir məktub şeirimiz var. Tez istəyirəm ki, ikisini də yerləşdirək. Firdovsi ifa eləyib, Allah Məhəbbət Kazımova qəni qəndi rəhmət eləsin, onun repertuarına müraciət eləmişik. Firdovsi də burada sola ifa eləyib, tezi ilə klip olacaq, deyək məktub şeirini. Sənə məktub yazacağım İstəsən də, istəməsən də Oxusan da, oxumasan da Nəhayət ki, yazacağım sənə Yazacağım Aydan, gündən, havadan, sudan Qohumdan, qonşudan, əslində hər şeydən Bəxtimə düşən acı paydan Yazacam sənə Deyirlər ki, köhnə dostlarımızdan birinin ad gününü qeyd etmişsiz Yeməmişsən, içməmişsən Deməmişsən, gülməmişsən Baxışlarım zillənibmiş hey qapıya Deyirlər ki Saçlarına dən düşübdür Niyə görən həmşə gülən gözlərinə Qəm düşübdür Deyirlər ki Üzüyünü taxmamışsan Telefonuna ondan gələn zənglərə də baxmamışsan. Əslində çox şey deyirlər. Sevənləri ayırmazlar deyirdilər. Düz çıxmadı. Gör nə qədər qoşa gəzdik, adımıza nəcəb söz çıxmadı. Sizin sinif otağının pəncərəsi, pərdəsi də yadımdadır. Səni mənə qovuşduran zəng səsi də yadımdadır. Yarı yalan, yarı gerçək, ağlımız uşaq ağlıydı. Uşaqlar tək, duyğular da dəcəl idi. Nə gizlədim? Birgə keçən günlərimiz gözəl idi. Sənlə keçən günlərimiz maraqlı idi. Sənə məktub yazacağım. Bir Allah, bir sən bilirsən nələr, nələr yaşamışıq. Bəlkə də biz bir ömürlük xatirələr yaşamışıq. Nəhayət ki, bu məktubu yazacam sənə. Oxusan da, lap küləyə sovursan da, bu məktubu yazacam sənə. Yazacağım sana. Təşəkkür edirəm Elmin sənə xüsusilə, Firdovsi müəllim sizə təşəkkür edirəm. Yəni bunu lentə aldırdıq.
bir xatirə qaldı bizə. İnşallah yaxın günlərdə, sayılı günlər qalıb ki, biz buna video klip eləyəcəyik. Deməli, ümumi nə qədər vaxtımız qalıbdı? Deməli, nə qədər? 9 dəqiqə vaxtımız qalıb. Ona görə də mən artıq istəyirəm yekunlaşam, estafeti verəm Racaya ki, ürəyini boşaltsın sonda. Firdovsi, sənə təşəkkür edirəm, mənim dəyərli dostum. Ondan sonra Sipan, bizim şirin balamız, Xəyyam, nağara ifadçısı, Davul, sənə təşəkkürlər. Elmin, sənə xüsusi təşəkkürümü bildirirəm. Ondan sonra gəldik Fəxrinin üstünə. Fəxri, sənə təşəkkürümü bildirirəm. Çox var ol, çox sağ ol. Fuad. Bizim qarmon ifaçımız, sənə minnətdarlığımı bildirirəm və əziz tamaşaçılarımız, bugünlük bu qədər deyib, sonda gözəl bir papuri ilə yekunlaşırıq və sonda Nicat bizi izləyir də, müğənni. Və Nicata buradan salamlar çatdırıram və Azər dostumuz bizi izləyir, mənə bayaq söz verdi ki, gəlirsiniz hansı rayona? Şamax Qobustan rayonu. Mən də ona özün gördüyündə necə salamlar göndərdim. Deməli, salamlarımızı çatdırırıq bir daha. Fəxri də, mən də həqiqətən çox sevindik. Ali hamımız deyib ki, bir quzu kəsəcəm sizə. Gözəl, gözəl. İnşallah. Gözəl, inşallah. Avqust ayına saxla bunların hamısını. Nə qonaqlıqlarımız var, avqusta saxlayan ki, bekar dayanmayan. Sabah eyni saatda, eyni vaxtda yenə də evimizdə qonaqlı qaralı olacaq. Özünüzə yaxşı baxın. Racay Sərvəroğlu, bizim dəyərli, sevimli müğənnimiz. 7 dəqiqə. Mən istə, fürsətdən istifadə edib, buradan ölməz sənətkarımız Sabir Əliyevin ruhu qarşısında baş əyirəm. Yəni, Sabir Əliyevdən mən çox bəhrələnmişəm, Allah onun o dünyasını versin, dəyərli sənətkar. Mən belə deyərdim ki, Sabir Əliyevdən bir də gəlməyəcək və Məhəbbət Kazımovun ruhu qarşısında baş əyirəm. Əlbəttə, biz bu cür müğənilərdən çox bəhrələnmişik. İndi elə bir müğənilər də yoxdur demək olar ki, insan nəyəsə bəhrələnsin. Allah onlara rəhmət eləsin. Parmaq sahib var, parmaq sahib. Raca, gəl. Sabaha qədər əziz tamaşaçılarımız sonda gözəl bir papuri. Oh,
həsrətim. Sevincim, kədərim olasınım mənim. Ağlayan, sallayan həkər həsrətim. Sevincim, kədərim olasınım mənim. Sasın!